Selam değerli izleyiciler. Bu videoda size 2011. yılın Abiturient Jurnalı'ndaki model suallarından tanış edeceğim. Birinci, ikinci ve dördüncü ihtisas grupları için olan model suallardır. Sualları kesit alırı. Dahi, dahiyane, dahili sözler hakkında doğru olanları seçin deyir. Her üçünde vurgu son hecaya düşür. Bəli, bunun her üçünde vurgu sonuncu hecanın üzerindedir. Bu doğru variantdır. Her üçünde A saiti uzun tələffüz olunur. Burada dahi sözü gördüğünüz gibi A uzandı. Dahiyane sözünde de her iki A saitleri uzanmış olur. Ve eləcə de buradaki dahili sözdür. Demek ki iki doğrudur. Her üçünde bir kapalı sait var. Bu səhvdir. Çünkü burada kapalı saitlerin sayı 2'dir. Obrislər de bir denedir. Bu səhvdir. Her üçünde bir uzanan sait var. Səhvdir. Çünkü burada 2 tane uzanma var. Demek ki 4 səhvdir. Bizden doğru fikirler soruşur. Her üçü ayrıca muhtemelen nüksələrinə aid ola bilər. Dahi sifət, dahi yani zərf. Dahili isə isim. Demek ki bu da doğrudur. Cevap bu bakımdan A olacaktır. Tələffüz şəkli səhv göstərilmiş sözleri seçin deyir. Burada səhv bunun qınan yazılmasıdır. Normalde qınan yazılmalıdır. Səhvin biri bu. Burada isə O A'ya keçməliydi. Avtomobil şəklində. Burada isə A uzanmadan tələffüz olunmalıydı. Ve bu uzanma bunun səhv gösterir. Demek ki 3, 4, 6 variantları olacaktır. Düz yazılmış sözleri istəyir. Üz göz sözünün yazılmasında yanlışlık yoxdur. Burada yanlışlık E yox, A olmalıydı. Demek ki səhv biri budur. Zurnaqaval sözü doğru yazılıbdır. Süjet sözü doğru yazılıbdır. Heyfsilənmək sözündə y ilə f-nın arasında i saiti olmalıydı. Yəni heyfsilənmək i olmalıydı. Bu səhvdir. Heysiyyat yox, heysiyyət ə olmalıdır burada. Demək ki bu da səhvdir. Adiyyə sözündə isə yanlışlıq yoxdur. Bu doğrudur. Bu baxımdan cavab C olacaqdır. Düz və səhv yazılan sözlərin sıralanması nəzərə alaraq nöqtələrin yerində yazılacaq sözü müəyyənləşdirin. Baxsaq meyil sözü düzdür. Məxfi sözü isə səhv yazılıbdır. Çünki bu f-la yazılmalıydı, v-la yazılıb. Lampa sözü də düz yazılıb. Məntiq ardıcıllıq budur ki, düz, səhv, düz, yenə də səhv lazımdır. Bu sözlər doğru yazılıb, bu isə səhv yazılıbdır. Bu düzgün tələffüz formasıdır bunun. Yazılışı belə olmalıydı. Sün, bül şəklində. Ona görə cavabımız y olacaqdır. Təşəbbüskarlıqla sözünün fonetiklərinə aid səhv fikirləri göstərin. Burada birinci təşəbbüs sözünə baxsaq, qoşa b var və qoşa b-lar fərqli tələffüz olunmaz. Olduğu kimi yazırıq. Təşəbbüs. Kar sözünün şəklində fərqlilik yoxdur. Təşəbbüskar. R-lı birləşməsində l adətən r şəklində oxunur. Və q-dakı x-ya keçir. Demek ki, təşəbbüskarlıq. La'daki nanlayan şeklinde tələffüz olunur. Və təşəbbüskarlıqla. Demek ki, bunun düzgün tələffüz kaydası bir olacaqdır. Sözdə kar cingiltili samit cütlüyü yoxdur. Nəzər salsaq, görərik ki, verilmiş samitlerin heç birinin karşılığı burada yoxdur. Bu doğru fikirdir. Bizdən səhvləri soruşur. Sözün 3 hecası kar. İki hecası cingiltili samitlə bitir. Heca bildiğimiz kimi sözün düzgün yazılışına göre aparılır. Yəni baxsaq, tə, şəb, büz, kar, lıq, va. Bu şəkildə olacaqdır bunun hecalara bölünməsi. Və burada da 6 heca var, ikisi saitlə qutarır.
Burada ise 3 hecası kar, 2 hecası cingiltili deyir. Demek ki bu bakımdan yanlıştır. Çünkü elə bunun ikisi saitlə qurtarırsa, burada da cəmi 5 deyir. Ola bilməz. Bu bakımdan səhvdir ki, 6 hecalıdır. Vurğu 5-ci hecaya düşür. Lale zərf düzəldən şəkildədir və vurğu qəbul etmir. Demək ki, vurğu qəbul etməyən şəkildə vurğu bir vahid qabaqda olacaq. Bu doğru fikirdir. Ona görə bunu götürmürük. Sözdə qarşılığı olmayan 4 samit işlənibdir. Baxaq, yəni düzgün tələffüzə baxmalıyıq. 1, 2, 3, 4. Və 4 dənə də deyirdi. Doğru fikirdir bu da. Bunu da çıxırıq. Orfeepiyası ilə orfoqrafiyası arasında 5 fərqli məqam var. 5 fərqli məqam deyir. Baxaq. L, R-ya keçdi. 1, G, X-ya keçdi. 2. La, L, N-ya keçdi. Əlavə bir dənə də N əlavə olundu. Demək ki, 4 dənə. 5 yox, 4 fərqli məqam var. Bu da səhv variant olacaq cavab. 2-5. Cümlələrin birində o əvəzliyindən sonra vergül qoyula da bilər. Yəni, bu cümlənin intonasiyasını iki cür başa düşə bilərik. Həm vergül qoya da bilərik, həm qoymaya da bilərik. Burada təbii ki, modal sözdür. İntonasiyasından fərqli asılı olmayaraq, hər iki tərəfdən modal söz vergülə ayrılacaqdır. Demək ki, bu variant olmaz. Mütləq qoyulmalıdır. Burada əvəzlik gəlib. Bildiyimiz kimi, əvəzlik gələndə vergül qoyulmaz. Bu isə yalnız təyin kimi olur. O günləri, hansı günləri. Yəni, mübtəda vəzifəsində düşünmək olmur bunu. Və artıq söz də burada ədaddır. Köməkçi nəticəsi gələndə vergül qoyulmaz. İndi bunu iki cür başa düşə bilərik. O meşəyə doğru qaçırdı. Yəni, Əhməd meşəyə doğru qaçırdı. Bir dəfə mübtəda kimi düşündük və isim gəldiyi üçün vergül qoyula bilər. Bir dəfə də düşünürük ki, meşəni göstərərək o meşəyə, hansı meşəyə doğru qaçırdı, yaxınlıqdakı meşəyə və belə təyin kimi düşünə bilərik. O zaman təyin kimi də düşünəndə vergül qoyulmaz. Deməli, həm vergülün qoyula bilməyəcəyi kimi düşünə biləcəyimiz variant bu olacaqdır. Nümunədə hansı durğu işarələri işlədilməlidir? Gördüyümüz kimi buradan bura müəllifin sözüdür. Və müəllifin sözündən sonra vasitəsiz nitq, müəllifin sözü vasitəsiz nitq. Növbələşməsi gəlibdir. Müəllifin sözü ilə nitq, vasitəsiz nitqin növbələşməsi var və dialoq şəklində verilibdir. Dialoq şəklində veriləndə müəllifin sözündən sonra qoşa nöqtə, aşağıdan isə tire işarəsi qoyuruq. Və bu da müəllifin sözü. Müəllifin sözü də vergül tire ilə ayrılır. Vergül tire vasitəsiz nitqdən və vəssalam. Bir qoşa nöqtə 1, 2, 3. 3 tire 1, 2 də vergül. Qoşa nöqtə 3 tire 2 vergül. Burada A variantındadır. Cavabımız bu olacaqdır. Hansı sözün kökü amonimdir? Bu sözün kökü toxudur. Demək ki, toxu sözündə amonim yoxdur, bu gedəcəkdir. Bu da yaşıldı, bunun da yoxdur. Bunun kökü çalışdı, çalış sözünün də amonimliyi olmur. Bununki soymaqdır, yoxdur, ancaq soydaş sözünün kökü soydur. Yəni, nəsil mənasında isim, kök nəsil mənasında. Digər məna tayı soymaq feili var. Yazılışı deyilişi eyni, ancaq müxtəlif mənaları bildirə bilir deyə. Demək ki, soy sözü amonim olacaqdır. Gül və çiçək sözlərinin leksik təhlili haqqında fikirlərdən biri səhvdir. İmmişlik sözlərdir, bəli, bu doğru fikirdir. Hər kəs tərəfindən anlaşılan, başa düşüləndir. Gül amonimdir. Gül çiçək mənasında bir də gülmə feili doğrudur. Çiçək tək mənalıdır, bu da doğru fikirdir. Gül alınma, bəli, gül fars mənşəli sözdür. Güldü, bülbüldü,
Bu sözler Fars mənşəli sözlerdi. Doğrudur. Çiçek de əsr Azərbaycan sözüdür. Bəli. Ki sameti xışdırıq kimi tələffüz olunanlar milli mənşəli olur. Demek ki, çiçek bu da bu şekilde tələffüz olunur. Demek ki, bizim sözü. Burada da problem yoxdur. Gül çiçek birbirinden sinonim ola bilər. Ona göre bu da doğrudur. Gül sözünün antonimi ola bilər. Ancaq çiçek sözünün antonimi ola bilməz. Demek ki, səhv variant olarak Y variantını götürə bilərik. 10-cu sualda hansı sözlerin tərkibinə görə təhlilində səhvə yol verilmişdi? Burada bir problem yoxdur. İkincisi de belə olmalıydı. Səs sözün kökü, səsləmək leksik, nı leksik, ir indiki zaman, ilkdəki şəxs sonluğu bu şəkildə olmalıdır. Burada isə lan-lən şəkilsini pütöv götürüb, səhvin biri budur. Bisavadlıq sözündə problemi yoxdur. Qorxusuzluğu sözündə yoxdur. Bunun isə təhlili belə olmalıdır. Yığ, yığışmaq, yığışdırmaq, yığışdırılmaq, dıda qramatik. Burada isə yığ sözünü yox, yığışı bütöv götürübdür. Səhv burada 1-də 5 olacaqdır. Növbəti hansı cümlədəki isimlərin hamısı eyni halda deyil. Qaz qeyri-müəyyən yiyərlik haldadır. İdarə və bina sözləri isə adlıq haldadır. Demək ki, biri bu olacaqdır. Bu, ikinci növ təyinli söz birləşməsi formasında da gördüyünüz kimi. İkinci növ təyinli söz birləşməsi də asrı tərəfi həmişə qeyri-müəyyən yiyərlik halda olur. Biri bir. Pəncərə şüşəsi eyni qayda ilə ikinci növdür. Demək ki, bunun burası qeyri-müəyyən yiyərlik halda olacaqdır. Şüşəsi si mənsubiyyətdir. Şüşədə başqa hal şəkilsi yoxdur. Nə qeyri-müəyyən yiyərlik haldır, nə də qeyri-müəyyən təsirli haldır. Demək ki, bu da olacaqdır. Yiyərlik, adlıq və bu da müxtəlif hal deməkdir. Əlləri qar kimi ağ idi. Burada i var, ancaq bu mənsubiyyətdir. Bunun mənsubiyyət olduğunu iki yoldan tapa bilərik. Bir, əvvəlinə bunun şəxsinə uyğun yiyərlik halı artıra bilirik. Onun əlləri qar kimi ağ idi. Bir buradan bildik ki, bu mənsubiyyətdir. Bir də ı üstü 4 qramatik şəkilçi olaraq ya mənsubiyyətdir, ya da təsirlikdir. Əgər bu təsirli halı şəkilçisizsə, 100% təsirli feil olmalıdır. Heç ümumiyyətlə burada feil yoxdur. Demək ki, bu təsirli halı ola bilməz. Demək ki, əlləri cəm şəkilçisi, i mənsubiyyət, geriyə əl sözü qalır və bu adlıq haldır. Qar da adlıq haldadır deyə, deməli bu eynidir. Bizdə eyni olmayanı soruşur. Vüsal, Seymur, Xalid, bunun üçü də adlıq haldadır. Sadəcə burada la bağlayıcıdır, başqa heç nə yoxdur. Murad adlı haldadır. Qələm nə sualına cavab versə də, bu qeyri-müəyyən təsirli haldır. Aldı. Görürsünüz, təsirli feil var. Nəyi? Qələmi. Özünüz bərpa eləyə bilirsiniz bunun şəkilçisini. Demək ki, bu da təsirli haldır. Fərqlərin biri də bu olacaqdır. Bu im yiyəlikdir. Ancaq bizdən isimdən söhbət gedir deyə bunu nəzərə almırıq. Bu yerliyə görə sadəcə burada mənsubiyyət var. Bunu müəyyən edirik. Və qardaş sözünün üstünə başqa şəkilçi yoxdur. Adlıqdır bu. Tələbədir. Buradakı dir şəxs xəbərli şəkilçidir. Və bu da adlıq haldadır. Fərqli olanlar 1, 2, 5 variantları olacaqdır. Əşyanı ümumi şəkildə müəyyən edən əvəzliklər, təyini əvəzliklər sayılır. Kitab cümləsidir, yəni qaydadır bu.
Hansı fiil məcrur və qayıdış növlərdə eyni şəkildə qəbul edir? Bu məcrulda ıl şəkildisi, qayıdışda ın şəkildisi qəbul edir. Və bu da, yəni bunun digər 4 variantlarda məcrulda ıl, qayıdışda ın şəkildisini qəbul edir. Ancaq bunda eyni şəkildisi qəbul edir. Məsələn, otaq bəzəndi, bu məcruldur. Kim tərəfindən bəzəndiyi bilinmir və n şəkildisindən düzəldi. Qız bəzəndi desək, və gördüyünüz kimi bu da n-la eyni şəkildisindən düzəldi və bizim də eyni şəkildisi istəyirdi. Ona görə cavabımız D olacaqdır. Köməçi niksəsinə aid düzgün fikirləri göstərin. Bütün köməçi niksələri cümlə üzvlərindən həmişə virgüllə ayrılır. Bu səhv variantdır. Bir qismi söz cümlə ola bilir. Bəli, modal sözlərdir, ədadlardır, nidalardır ki, söz cümlə ola bilirlər. Demək ki, iki doğrudur. Leksik məna daşıyır. Heç bir köməkçi niksəsi leksik məna daşımır. Leksik məna yalnız əsas niksələri daşıyır. Ona görə bu 3 səhvdir. Qoşma qoşulduğu sözlə idarə əlaqəsinə girir və leksik mənası olmadığı üçün asılı tərəf olur. Bu da yanlış variantdır. Bəziləri əsas niksələrdə qrammatik anonimlər yaradır. Bəli, məsələn, qoşmada kimi həm əvvəzlikdir, həm də qoşma olduğu üçün qrammatik anonimdir. Və digərlərində də elə var. Doğru variant olaraq 2-5 variantlarını götürəcəyim. Səhv fikirləri soruşur burada. Cümlədə əsas niksələri ilə yanaşı köməkçi niksələrdə işlənmişdir deyib. Məsələn, qatarı kimi, durna qatarı kimi. Burada qoşma var, demək ki, doğrudur. Və ya burada cavab var. Bunlar köməkçi niksələrdə demək ki, bir doğrudur. Bir doğrudursa, bu variantlara çıxmalıyıq. Və avtomatik olaraq bizə 4 ilə 5-in doğru olduğunu, daha doğrusu səhv olduğunu göstərəcək ki, geriyə qalır 2 ilə 3, ona baxaq. Ardınca bu sözə art isim, ça birgəlik qoşmasıdır. Bəli, art isimdir, ça da qoşmadır. Məsələn, bunun qoşma olduğunu, ümumiyyətlə, canın qoşma olduğunu bilmək istəyirsiniz də, ya ilə, ya görə, ya da qədər sözünün biri ilə əvəz edə bilərsiniz. Təyyarələr duruna qatarı kimi bir-birinin ardı ilə düzülmüşdür. Gördüyünüz kimi, ilə ilə əvəz edə bildik. Demək ki, buradakı 3 doğru variant. 3-ü də çıxırıq, çünki səhvləri istəyir və cavabımız Y olacaq. Növbəti sualımız sintaktik əlaqə baxımının sxemdəki uyğunsuzluğu göstərin. Burada valeh ilə sarı köynək həmcins üzvlərdir. Demək ki, arasında tabiəçilik əlaqəsi olar. Bu doğrudur. Ona görə üstündən xətt çəkirik. Sarı köynəyin nağılı üçüncü növdür. Üçüncü növün arasında həm uzlaşma, həm idarə olur. Uzlaşmada xətti sağdan sola idarə desə bu tərəfə çəkdiyimiz üçün və bu oxların hər ikisinin qoyulması doğrudur deməkdir. 2-3 doğru olacaqdır. Və burada 4-dən Sarıköyün valiliklə Sarıköynəyin nağılı sözünə işarə çəkilib. Yəni, bura asılı, xəbər asılı, mübtədə isə əsasdır. Bu da doğrudur. Epik əsər isə ox işarəsini sağdan sola çəkibdir. Bu yanlışdır. Ox, işarə burada soldan sağa çəkilməlidir. Çünki yanaşmadır. Yanaşmada birinci asılı, sonra əsas olur. Və oxun səhv göstərilməsi bunu yanlış göstərir. 17-ci sualda həmcins üzvləri soruşur. Həmcins üzv
Eyni suala cevap verip eyni cümle üzerinden əlaqələnən üzvlər sayılır. Görünürdü xəbər nə çay balıqları, nə balıqçı toru. Gördüyünüz kimi eyni cümlə üzvindən əlaqəli olan mübtədadır. Demək ki, həmcins üzvdə ilə mübtəd olacaqdır. Biri şəxsiz cümlədir. İstanbulun tarixi abidələrini görəndə Arifin ağzı açıda qalmışdır. Şəxsiz cümlədə bildiyimiz kimi mübtədə olmaz və üçüncü şəxsi təkində olar. Burada ifadə vasitələrini deyim, ismi xəbər, frazoloji birləşmə və ya şəxsiz fiil. Arifin ağzı açıda qalmışdır, sözünü bütövbütə xəbər götürəcəyin. Səbəb odur ki, ağzı açıda qalmaq frazoloji birləşmədir və buradan burada üçüncü növdür. Üçüncü növü parçalamaq olmaz və buradan da frazoloji birləşməni parçalamaq olmaz. Ona görə bütövbütə xəbər götürürük. Və xəbəri frazoloji birləşmənin ifadə olunubdur. Arifin ağzı açıda qalmışdı. Nə zaman? İstanbulun tarixi abidələrini görəndə. Və gördüyümüz kimi mübtədə yoxdur, bərpada eləmək olmur. Dediyimiz qaydalara uyğun gələn variant A olduğu üçün demək ki, şəxsiz cümlədir. Verilmiş tabeli mürəkkəb cümlənin növünü müəyyənləşdirin. Düzdür, indi hal-hazırda tabeli mürəkkəb cümlənin növləri düşmür. Ancaq cavabını sizə deyim. Məqsəd budaq cümləli tabeli mürəkkəb cümlə olacaqdır. Çünki sadələşdirəndə işin axırını bir yana çıxarmaq üçün. Yəni, gördüyünüz kimi sadələşdirəndə məsdər tərkibi olacaqdır. Və burada buraxılmış üzvün yerinə keçəcəkdir. Ona görə də məqsəd budaq cümləli tabi mürəkkəb cümlə olacaq. Akib bu kitabı məndən sonra oxudu cümləsinin tərkibindən hansı söz çıxarılsa da həmin cümlənin sintaktik təhlili yenə mübtədə təyin, tamamlıq, zərflik, xəbər sxeminə uyğun gələr. Burada bir dənə bir məntiq var. Məntiq budur ki, gördüyünüz kimi burada hal-hazırda sonra qoşma kimi işlənibdir. Qoşma da qoşulduğu sözlə birlikdə cümləsi olur. Oxudu, kim, Akif, nəyi, kitabı. Hansı kitabı? Bu kitabı təyin olacaqdır. Nə zaman? Məndən sonra. Və burada özündən qabaqki çıxışlı xala qoşulduğu üçün bu ikisi birlikdə qoşmadı və bütövlükdə cümlənin zəhvliyi olubdur. Buradan məndən sözünü çıxarsaq, yəni, düşünməsək, yenə bir olacaqdır. Oxudu, kim, Akif, nəyi kitabı, hansı kitabı, bu kitabı, nə zaman sonra. Yəni, artıq qoşulmayınca sonra sözü zərf olacaqdır. Və zərf də burada yenə zərflik vəzifəsi yerində çıxış edəcək və yenə də sxem bu formada qalacaqdır. Ona görə məndən sözünün çıxarılsa dəyişiklik olmayacaqdır. Lüğətlərlə məşğul olan leksikografiyadır. Ümumiyyətlə, leksika ilə dilimizin lüğət tərkibini öyrənən dilçilik bölməsi leksikologiyadır. Yəni, bunu qarışdırmayaq. Cavabımız ona görə B-dir. Lüğətlərlə məşğul olan odur. Digər sualımız normalarla bağlı sualdır. Bir qarpız tağıda yetişməz, su tarlalarda cümləsində hansı norma pozulubdur? Söz sırasının pozulmasını görürsünüz. Yəni, cümlənin xəbəri əvvələ gəlibdir. Söz sırasının pozulması qramatik normadır. Və sözlərin hər biri doğru yazılıb, o deməkdir ki, fonetik norma pozulmayıbdır. Bir də qarpız tarlada yox, bostanda yetişər. Sözün də düzgün yerində işlənməməsi leksik normanı pozar. Bu baxımdan cavabımız olacaq leksik və qramatik norma. Artıq
Obrazlılık da düşmür imtihanlara, yani çıxarlı proqramdan. Sadəcə olaraq variantı biləsiz deyə D variantıdır. Onu demiş olum sizə. 24-cü sualda mətndə işarələnmiş sözlər morfoloji cəhətdən nədir? İşarələnmiş söz gördüyünüz kimi 4 dənə cümlənin 4-ündə də düz sözüdür. Və burada düz özündən sonra gələn feilə aiddir. O zaman demək ki, zərf olacaqdır. Bu variantlar gedir. Və burada özündən sonra gələn ismə aiddir. İsmə də aid olanda sifət olur. Yüzdə qalan düzdə qalar. Buradakı düz ismindən söhbət gedir. Burada isə cümlənin təsir gücünü artırıb. Gördüyünüz kimi heç bir suala cavab vermir. Cavab vermirsə düz olacaq ədat. Və bildiyiniz kimi düz sözü bir də feil kimi işlənə bilir. O zaman hərəkət bildirir, düzmək. Məsələn, şamları Xonçaya düz. Bu şəkildə. Bunu da bilmiş olasınız. Və sonuncu sual. Aşağıda təqdim olunan nümunədə iki yerdə nöqtələrin yerinə sözlər yazılmalıdır. Həmin sözləri müəyyənləşdirin deyir. Burada arayış yazılmalıdır. Həqiqətən Əliyev Orxan Vahidoğlu 1990-cı ilin mart ayından Nizami rayonu 227 saylı orta məktəbdə Azərbaycan dili və ədəbiyyatı müəllimi işləyir. Arayış Nizami rayon təhsil şöbəsinə təqdim etmək üçün verilir. Bunu da buradan bura qədərki hissəsində bura yazacağım. Ona görə cavabımız bu olacaqdır. Bu qədər dəyərli izləyicilər, sualların sayı 25 dənə idi.